Salam əziz kanal izleyiciləri. Bugün biz Göyçayın Tərəkə kəndində at fermasının satışı üçün gəldik. Burada deməli giriş hissədir. Girişdə sağda belə bir sanitar qovşağı var. Bu belə bir gözətçi. Gözətçilər üçün ev var. Ümumi 1750 kvadrata yaxın tikili sahəsi var bu fermanın. Burada isə Karalyok deyək ki, bağı var. Ümumi fermanın ərazisi 3 hektardır. Burada atlarla yanaşı böyükbaş heyvanların böyüdülməsi üçün, saxlanması üçün də şərait var. 3 faza işıq xətti, qaz xətti və quyudan şirin su xətti var. Görürsünüz, burada atlara baxılır. Hər növdə atlar var. Qarabağ və İngilis atları. Burada baxılır. Texniki təchizat kifayət qədər düşünülüb. Bax, belə havalandırma sistemi var. İndi isə burada müdürlər üçün ayrılmış otaq da var. Gedib onu da sizə yaxından göstərmək istəyirəm. Bu hissədə yem aparatı var. Yemi yütmək üçün. Burada müdürlük üçün olan otaq yerləşir. Belə təhlükəli gözətçilərimiz də var burada. Bu hissədə gördüyünüz kimi şirin su çıxır və depolanır buraya və buradan isə çənə. Yəni su problemi yaşanmır burada. Ümumi sahəsi 3 hektardır. Kamera sistemi var. Yəni nəzarət üçün gördüyünüz kimi. Qiymət təklif olunur 800 min manata. Endirim olacaq real alıcıya. Bundan əlavə qiymətə daxildir. Deməli bu ferma, qarşıdakı meyvə bağı və bundan əlavə də 3 və 5 hektardan 2 torpaq sahəsi ki, hansı ki yaxınlıqda yerləşir. Ümumi hamısı bir yerdə bu biznes 800 min manata təklif olunur. Real alıcılardan aşağıdakı telefon nömrələrinə zəng eləməkləri xahiş olunur. Kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.